size değmez. Benim gözü kardeşlerim. Ama böğürtken değil ha. Böğürtken değil. Süper şeydi. Yavuşça bak ya. Nur deyin nur. Ceyhun düşmür. Mənim Kərbalayı qardaşım əşşək moruq yığır. Aba. Moruq yığıb deyəndə elə moruq böyrümüzdədir. Yığmaq biraz məsələsi. Buna? Qəşək moruqluq hamısı baş qapqaradır. İnşallah ki görək. Bu balıq tutmasa, yağış kəssə, kəsdi kəsmədi. Bu getməyəcəkdir. Söz verir ki, balıq tutacaq bu Əmir gölündə qayda. Qarmaqla tutanmasa, girib soyunub tutacaq. Başqa variantım yoxdur. Ay, sağ ol. Bilməliyəm. Sən canıçı, buna bax heç. Rəsmən cənnət deyil, cənnət. Hava şey olur, yağış da olmaya girmek olur. Öyle girersen mi? Her yerden buradan girmek olur. Yağış ya. Hı? Yağış ya da soğuk olur. Olur soğuk olur. He, burada adam hastalanmış. Ne suçluyuz? Moruklar kaşenk. Her tarafı. Demeli, Neşe'de Karagat ağaçları.